İyulun 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 23-27, gündüz 30-35, Bakıda gecə 24-26, gündüz 33-35 dərəcə olacaq. Atmosfer tezliyi normadan aşağı 749 mm civə sunundan 752 mm civə sununa yüksələcək. Nisbi rütubət gecə 60-70%, gündüz 40-45% olacaq. Hava haqqında daha ətraflı Oxazın təqdim etdiyi növbəti materialda.